Heydər Əliyev Beynəlxalq Hava Limanının aerovağzal meydanında minik avtomobilində yanğın baş verib. Bu barədə Hava Limanının mətbuat xidməti məlumat yayıb. Məlumata görə, Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin Aviasiya Təhlükəsizliyi Baş İdarəsinin yanğından mühafizə xidmətinin əməkdaşlarının operativ tədbirləri nəticəsində yanğın söndürülüb və onun qonşu avtomobillərə keçməsinin qarşısı alınıb. Faktla bağlı hüquq mühafizə orqanları araşdırma aparır.